Dağlarını bulud qucan, daşlarından kəkli uçan, sinəsindən arpa çayı, ətəyindən araz keçən nəqşi cahana, Naxçıvanadır çöl adamının yolu. Salam əziz çöl adam izləyiciləri, biz Naxçıvana gəldik. Və çalışacağıq bu dəfəki, yəni ilk səfərimizdə Naxçıvanın gözəl gəzməli, görməli, tarixi yerlərini çəkib sizə təqdim eləyək. Biz çöldəyik, bizi izləyin. Azərbaycanın ən qədim şəhərlərindən biridir Naxçıvan. Yaşını dəqiq bilən yoxdur. Amma müasir Naxçıvanın qədim, antik və orta əsr şəhər yerinin xarabalıqları üzərində yerləşdiyi dəqiqdir. Bunu aparılan arxeoloji qazıntılar sübut edir. Qədim rəvayət və miflərə əsaslanan bir sıra antik və orta əsr tarixçiləri Naxçıvan şəhərinin eramızdan əvvəl 1539-cu ildə salındığını, bəzi mənbələr isə bu tarixin eramızdan əvvəl 1500-cü ilə təsadüf etdiyini bildirir. Orta əsr ərəb və fars dilli mənbələrdə şəhərin adı Nəşavə, Nəqcuan şəklində işlənmişdi. Bir sıra qaynaqlarda Naxçıvan toponimi kimi təqdim edilən Nəqşi Cahan adı təşbeh kimi qeyd edilib ki, bu da dünyanın bəzəyi mənasını daşıyır. Naxçıvana gəlib də şərqin ən məşhur ziyarətgahlarından olan Əsabi Kəhfə baş çəkməmək günah olar. Çöl adamı komandası da bu əfsanəvi yerə baş çəkir, qədim mağarada gördüklərini kameranın yaddaşına köçürür. Yəqin ki, məndən arxada bax bu mənzərəni görəndə siz bilirsiniz ki, biz haradayıq. Hal-hazırda biz Əsabi Kəhf ziyarətgahındayıq. Və bu ziyarətgah haqqında çoxlu rəvayətlər, ola bilər həqiqətlər var və biz çalışacaq bunların hamısını ətraflı şəkildə sizə çatdıraq. Biz çöldəyik, bizi izləyin. Naxçıvan barədə nə qədər danışsan az, nə qədər vəsf etsən yetərsizdir. Ən yaxşısı göz şahidi olmaqdır. Min eşitməkdənsə, bir görmək yaxşıdır axı. Gəlirsən və bu gözəlliyi öz gözlərinlə görür, sözlə ifadə olunmaz hisslərin əsiri olursan. Eynən bizim çöl adamı kimi. O da gördüyü mənzərənin sehrində, düşdüyü aləmin cazibəsindədir. Bax, bu ziyarətçi haqqında çoxlu sayda rəvayətlər dolanır. Və bu rəvayətlərdən də ən başlıcası, bax, deyilənə görə bir neçə gənc təqiblərdən qorunmaq üçün Allah-Tala tərəfindən bax bu yerdə gizlədilir və bir neçə yüz il yatandan sonra onlar yenidən oyanırlar. Bir çöldəyik. Bizim səyahətimiz davam edir. Dini mədəni abidə kompleksi hər gün yüzlərlə insanın baş çəkdiyi yerlərdən biridir. Mağara Culfa rayonunda dəniz səviyyəsindən 3071 metr yüksəkliyidə yerləşir. Mağaranın girişi qayalar arxasında gizlədilmiş dar dərənin sonunda yerləşir. Hündürlüyü 5 metrdən artıq olan mağaranın sahəsi 10 metrlərlə ölçülür və divarlarını həm təbiətin, həm də insan əlinin açdığı böyük oyuqlar bəzəyir. Mən doğrusunu deyim, bax bura qalxdıqca burada olan bu mənzərə məni özünə valeh etdi. Çünki bu yer haqqında olan rəvayətlər özünü doğrultmağa başlayır. Həqiqətən də burada, bax biz yerli əhali ilə söhbət edəndə, onlar dedi ki, yay aylarında da, bax gördüyümüz bu Əsabi Kəhfə qalxan bax bu yolun arası, yəni iki dağın arası çox sərin olur və insanlar hətta axşam vaxtları gələrlər bura öz ailələri ilə,
dincəlirlər. Amma mənim burada ən çox diqqətimi cəlb edən əlbəttə ki, o dincəlmək üçün hazırlanmış yerlər deyil. Sadəcə olaraq, bax, bu məndən arxa hissədə olan, bu dağda olan bu gözəllikdir. Çünki mən oxuduğuma görə, burada yuxarı hissədə, əl çatmaz yerlərdə çoxlu sayda mağaralar var. Biz bilmirik, bax, bizim bura gəlişimizdən yağış başladı və çalışacaq ki, axşama kimi burada olaq, ola bilər yağış gəlsin. Əgər alınsa, biz həmin o mağaralara qalxacaq. Yox, əgər alınmasa, gələn səyahətlərimizin birində biz yenə də səfər edib, çalışacaq ki, o mağaralara qalxaq. Bu bizə baha başa otursa da biz bunu edəcəyik. Üç öldəyik, biz izləyin. Bura Şərqin ən məşhur mağaralarından biri, eyni zamanda Azərbaycanın ən böyük piridir. Onun adı hətta müqəddəs Qurani Kərimin Əhkəf surəsində də xatırlanır. Tədqiqatlar göstərir ki, insanların buradan sığınacaq kimi istifadə etmə tarixi isə ibtidai icma quruluşu dövrünə qədər gedib çıxır. Çox mənbələrdə qeyd olunur ki, bax, burada olan mağaralar, yəni bax, bu yer əsasən qədim türk tayfalarının ziyarət yeri olubdur. İstər istəməz belə bir mühitə düşmək insanda belə bir taşqınlıq yaradır. Doğrusunu deyim, mən ilk dəfədir ki, bax, belə bunu ya kanyon mu deyim, ya bir sıldırım, yəni hündür qayalar bura baxdıqsan, doğrusu deyim, bir tərəfdən insanı vahimə basır. Haradasa biz yolun, deyərdim ki, ikidən bir hissəsin gəlmişik və hələ bildiyimə görə çox yol qatmalıyıq. Yəni, bir çol adam olaraq məsləhət görürəm ki, insanlarımız gəlsin, bax, bu yerləri ziyarət eləsin, sadəcə olaraq, bax, bu yerin gözəlliyini görsün. Biz çöldəyik. Mağaranın quruluşu, təbii coğrafi şəraiti ilə tanışlıq buranın ilkin yaşayış məskənlərindən biri olmasını söyləməyə imkan verir. Mağarada qışın soyuğundan, yayın istisindən qorunmaq üçün hər cür şərait var. Son illərə qədər mağaranın girəcəyindən çıxan bulaq içməli suyu tam təmin edə bilirdi. İndi isə bulaq quruyub. Buranı görəndə mənim üçün burada bir, yəni insanların dediyi bir inanc yadıma düşdü. Çünki insanlar, burada olan insanlar danışır ki, kim bax bu, yəni orada bir balaca belə dəlik var, oradan kesib belə fırlansa, niyyətləri başdır. Mən istəyirəm, yoxlayım, görüm, keçə bilirəm ya yox. Mən oturmadan keçdim. Keçdim. Əziz çol adam izləyiciləri, doğrusunu deyim, mən buranı gəzdiksən, üzümü buradan tutub bütün təbiət həvəskarlarına, yəni turistlərə deyirəm ki, yəni, bax, buranı görəndən sonra bura heç də xarici ölkələrdə olan o turizm məkanlarından geri qalmır. Hətta deyərdim ki, bu yerlər o gedib xaricdə xeyli pul xərcləyib getdiyimiz yerlərdən daha gözəl, daha mənzərəli və necə deyim, əlverişlidir, yəni bizim insanlar üçün. Məsləhət görürəm, bura gələsiniz və burada gəzməli, görməli
çox yer var. Təxminən saat yarım, 2 saat vaxt aparır, amma gəlməyə, gəzməyə və görməyə dəyər. Çünki bura bizim vətənimiz, doğma Azərbaycanımız, doğma Naxçıvanımızdır. Bax, biz yavaş-yavaş qalxırıq yuxarı və gördüyünüz bax o yer. Xalq arasında bura Cənnət bağı adı verilibdir. Qalxaq bir oranı da gəzək. Day bura qədər gəlmişik. Demək olar ki, hələ bax bura qədər məni özünə cəlb eləyən o qədər mənzərələr var ki, mən sonra Üsaldan, Əlfəndən xahiş edəcəm, bax buraları da çəksinlə görün təbiətin necə möcüzələri var. Qalxaq Cənnət bağına da baxaq. Mağaradakı təbii sığınaqlar ayrı-ayrı otaqları xatırladır. Uzun illər yandırılmış tonqalların təsirindən divarlar xeyli qaralmışdı. Buranın təbii girişi çox çətin keçilə bilən sürüşkən qayadan ibarətdir ki, bu da mağaradakıları düşmənlərin və vəhşi heyvanların hücumundan qoruyub. Ərazi bütövlüyüdə qaya və daşlardan ibarətdir. Əziz Çöladam izləyiciləri, məsləhət görürəm, əgər nə vaxtsa bura səfər edərsinizsə, bax bu yerə, o Cənnət bağı deyilən yerdə bir az ehtiyatlı olun. Çünki burada, yəni, doğrusu deyim, ora qalmağa heç məsləhət də deyil. Çünki orada başqa bir şey yoxdur. Buradan hər şey açıq aydın görmək olur və qalxan vaxtı diqqət yetirir. Bax, bura çox sürüşkəndir. Yəni, bu elə bir mərmər daşının üzərində oturmuşsan, maili olduğu üçün hər bir hadisə ola bilər ki, sürüşərsiniz, zədə alarsınız. Yaxşıdır sadəcə gəldiniz, bax, o aşağı hissədən buranı seyr elədiniz və bir də məsləhət görürəm. Bax, aşağıdan diqqət yetirin arxa tərəfə. Orada gözəl bir dağın üzərində böyük bir qaya durur. Doğrusu deyim, onun, bax, özünün forması çox möhtəşəmdir. Yəni, bir çöl adam olaraq, bu bizim dediklərimizə bir balaca əməl eləyin. Çünki ilk öncə biz gəlirik, gəzirik. Hətta bəzi vaxtlar xoşa gəlməz hadisələrlə qarşılaşırıq, yəni yıxılırıq, sürüşürük, elə olur ki, onlar kamera vasitəsilə görüntülənmir. Amma məsləhətimiz odur ki, siz gələndə ehtiyatlı olun. Çünki əgər siz bura gəlməsinizsə gəzməyə və çalışın ki, biraz gəldiyiniz kimi də geri dönəsiniz. Hətta buram biraz sürüşdü, biraz belə cızıldı, bax bu hissəsi. Amma eybi yoxdur, yəni elə bir tikan cızıqdır, dəvə buranı bir balaca. Yəni, bir qorxusu yoxdur, amma biz belə şeylərə öyrəşmişik.
kərpicin üzərində bir çox yazılar görürük. Mən doğrusunu deyib söz tapmıram efir vasitəsilə o insanlara həmin o sözləri deyim ki, yəni belə bir yeri, yəni belə bir deməzdim 5 adamın, bəlkə də 100 insanın zəhmət çəkib yaratdığı bax bu şəraiti sadəcə olaraq bir qələm vasitəsilə, ya hansısa bir daş vasitəsilə korlayasınız. Bura bizim xalqımız üçün belə deyək, düzəldilmiş, hazırlanmış bir yerdir. Yenə də mənə bir insan olaraq çatmır ki, bu daşın üzərinə gəlib burada ad yazanda, ya hansısa bir işarə qoyanda bu nə məna verir? Sadəcə olaraq o yazını yazanda bir balaca fikirləşin. Heç olmasa özünüzə qiymət vermirsinizsə, burada əziyyət çəkən insanların əziyyətinə qiymət verin. Biz çöldəyik, bizi izləyin. Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin tapşırığı və himayəsi ilə 1998-ci ildə burada abadlıq bərpa işləri aparılmış, zəvvarlar üçün şərait yaradılmış, 13 kilometr məsafədə rahat yol salınmış, məscid tikilmiş, kitabə qoyulmuşdur. Mən hal-hazırda dayandığım bax bu lövhə 98-ci ildə ulu öndərimiz Heydər Əliyev burada olarkən və burada insanların ziyarətçiyə qapmağı biraz çətin olduğu üçün və Ulu Öndərin göstərişi ilə burada bax bu abadlıq işlərinə start verilibdir və çox qısa bir müddətdə bax burada gördüyümüz bu rahatçılıq, yəni asanlıqla ziyarətə gələn insanları qapmaq üçün, onların rahatlığını təminləmək üçün bax burada bərpa işləri görülürdü və səhv eləmirəmsə bax gördüyümüz bütün bu ağaçlıqda, bütün bu yerə düzülmüş bu daşlar da, bu pləkənlər də hamısı Ulu Öndərin tapşırığı ilə olubdur. Biz yolumuza davam edirik. Çöl adamı bu torpağın tarix pıçıldayan hər qarışını lentə almaq, gördüklərini sevimli tamaşaçısı ilə bölüşmək üçün gecə gündüz yol getsə də yoruldum deməz. İllah da ki, Naxçıvana gələsən, buradakı möcüzələrə göz şahidi olmayasan, qəbahətdir. Kamal Dəniz də bir təbiət möcüzəsinin sorağı ilə dağlar aşdı, yollar keçdi. Gəlib, Babək rayonunda yerləşən dağların ətəyində özünə yurt salmış qeyri-adi bulağı tapdı. Əziz izləyicilər, biz hal-hazırda Babək rayonunun Həzir kəndindəyik, yəni kəndin yaxınlığında. Və Elşən qardaşımız bizə dedi ki, burada bir bulaq var, yəni su. Yəqin ki, nə vaxtsa burada bir ola bilər artizan quyusu olsun. Doğrusunu deyim, məni o maraqlandırmadı. Məni maraqlandıran başqa onun bir cəhəti oldu ki, hal-hazırda burada heç bir su yoxdur. Bax, görürsünüz, burada nə motor var, nə bir hansısa bir... Sadəcə torpağa yerləşdirilmiş bir borudur. Amma Elşən qardaş dedi ki, bir saatdan bir buradan öz-özünə başlayır su qaynamağa. Təxminən 4-5 metr, bəlkə də 6 metr, bilmirəm, görməmişəm, hündürlüyə qalxır. Biz də qərara gəldik ki, olasan Naxçıvanda, yəni bu gözəl məkanda gəlib bunu çəkməmək biraz belə yaxşı çıxmazdı. Nəyə görə? Bizim özümüzə çox maraqlıdır ki, heç bir motor olmadan, heç bir yəni ətrafda, bax görürsünüz, heç nə yoxdur. Olmadan buradan öz-özünə su gəlir. Hansı üsulla bu su, bilmirəm, bəlkə də burada su çoxlu toplanır, sonra dağdan axan su mu, ya yerdən çıxan su o qədər qüvvə yığır ki, və birdən vurur, bax bu dəlikdən üzü yuxarı qalxır. Bu su buradan çıxana qədər biz buradayıq. Yəni heç ara getmək fikrimiz yoxdur. Ona görə də biz burada
Bax bu borunun ətrafında gəzəcəyik. Görək buradan su nə vaxt qaynayır. Biz özümüz üçün maraqlı gəldi və biz də bir vətəndaş olaraq belə düşündük ki, bu sizin üçün də maraqlı olar. Amma çox istərdim ki, mənim bax belə danışdığım vaxtı buradan su qaynayaydı. Ev yoxdur, mən istansam da olar, amma əsas odur ki, bu istədiyimizi sizə olduğu kimi çatdıraq. Biz çöldəyik, bax, oturub gözləyirik suyun buradan çıxmasını. Çıxdığı bütün səfərlərdən əli dolu dönən çör adamının necə bir hövsələyə malik olduğunu tamaşaçılar yaxşı bilir. Onun saatlarla kür kənarında dayanıb balıq gözlədiyini görmüşdük, amma su gözlədiyini görməmişdik. Bax, qulağımı tuturam bura, istəyirəm ki, yavaş-yavaş səs gəlir. Necə, belə də elə bil ki, uzaqdan bir borunun içindən hansısa belə bir kiçik daş atırsan, bax, həmin səs gəlir. Bax, indi göstərirəm bu səsi. Mikrofonu çox tutmaq istəmirəm orada. Birdən su vurar, mikrofonumuz istənər. Gəlir, bu dəqiqə qaynayacaq. Şırıldır, bu dəqiqə qaynayacaq. Təmiz su səsi gəlir. Nəzərinizə çatdırım ki, bax, hal-hazırda biz bu suyun gəlməsini gözləyirik və burada bax, Elşən qardaşımız və Norcu qardaşımız nəzərimizə çatdırır ki, bu həqiqətən də müalicəli bir sudur. Yəni, dəri xəstəliklərinin dərmanı kimi, mədə bağırsaq xəstəliklərinin müalicəsində istifadə olunur bunlardan. Burada ən çox diqqətimi çəkən bir də o olduğu üçün, burada daşların rəngidir. Həqiqətən də, mən bir dəfə qeyd eləmişdim, Şəkir rayonunda, bax, burada böyrək suyu deyilən bir yer var. Biz onu da sizə göstərəcəyik. Orada sadəcə olaraq götürüb kənardan bir daşı o su axan yerə atırsan, bir saat, iki saat keçir, həmin daşı, yəni nişan qoysan, hansı daşı götürüb sonra belə sındırırsan, həmin daş başlayır belə qum kimi ovulmağa. Yəni, indi yəqin ki, bu suyun da tərkibində hansısa kimyəvi maddələr var ki, bax, bu daşlar bu rəngdədir, fikir verin. Ətrafda bu rəngdə daş yoxdur, amma su harayla axırsa, nəinki daş, hətta torpağın rəngində dəyişiklik var. Gözləyəb suyun axmağını. Yenə səbir, yenə təmkin. Düz bir saata yaxındır ki, suyun qaynamağını gözləyir çöl adamı. Necə deyərlər, gözünün kökü artıq saralmağa başlamışdı ki, uzun sürən intizara son qoyuldu. Nazlı gözəl, mürgülü gözlərini açdı. Bax, su çıxdı. Birdən qalxacaq indi yuxarı. Deməklərinə görə hündürə qalxmalıdır. Gözümə dəyməyib elə. Bəlkə də mənim gözümün malicəsi elə budur. Elə bil duzlu su içirsəm. El arasında buna bəzən küsəyən bulaqda deyirlər. Bax, sadəcə olaraq bağlayıram. Elə bir küsür. İstəyir küsün, qayıtsın. Amma deyəsən bizdən küsməyəcək bu. Mən gözləyirəm ki, bu su lap yuxarı qalxsın. Amma yavaş-yavaş deyəsən qalxır. Suyun elə bil həcmi artır. Biraz da qalx, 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 qalx. Qalx, qalx. Su görün hələ, qalx, qalx. Su daha da qalxmağa başlayır. Qalx. Gördünüz, bax, bu da bir möcüzədir. Qalx. Qalx, günəşə doğru.
Qal! Bu da mənim möcüzəm. Yerli əhalinin sözlərinə görə, bulaq 45 dəqiqədən bir yalnız 12-15 dəqiqə qaynayır. Eosen əhəngdaşlı qumdaşları layından çıxan suyun tərkibi karbon qazlı və dəmirlidir. Bulağın suyu müalicəvidir. Əziz dostlar, bax beləcə, gördüyünüz kimi təxminən 12 dəqiqə davam edən bax bu suyun axmasından sonra yavaş-yavaş su dayanır. Bir də bu suyun qaynamağını görmək istəyirsinizsə, gərək burada təxminən 45 dəqiqə, 1 saat arası gözləyəsən. Bax, görürsünüz, yavaş-yavaş su dayanır. Hə, əziz dostlar, bax. Gördüyünüz kimi, Babək rayonuna da bax, birinci səfərimiz buradan başladı. Hələ bizim bu Naxçıvanda çoxlu səfərlərimiz olacaq. Buranın ən maraqlı, ən gəzməli, ən görməli yerlərini, mineral sularını, gözəl təbiətini, bax belə təbiətini biz çalışacaq ən yüksək səviyyədə çəkib sizə göstərək. Nəyə görə? Çünki biz çöl adamıyıq. Çünki bizim işimiz ancaq çöllərdə. Bizim tariximizi, mədəniyyətimizi, təbiətimizi bunların hamısını çəkib gözəl bir formada sizə çatdırmaqdır. Biz çöldəyik, bizi izləyin. Qonaq olduğu evdə özünü ev yiyəsi kimi hiss edən Kamal Dəniz qollarını çirməliyib, Ordubadın məşhur lobyalı şorbasını bişirəcək. Ordubadda olasan, burada maş yeməyi pişirməyəsən. Maş nədir? Yəni, biz buna lobya supu, yəni maş supu pişirəcəyik. Bunun üçün bizə nə lazımdır? Bilirsiniz ki, bütün Naxçıvan ərazisində bu qavurma çox məşhur bir yeməkdir. Əsasən, maş şorbasını həmin bax bu qavurmadan, lobyadan, yəni bu maşdan. Sonra burada nə olur? Duz olur, qara bibər, qırmızı bibər, bir də nanə. Və ən axırda yemək pişənə, yəni hazır olan vaxtı əlavə edirik alça turşusu. İlk öncə nə başlayır? Götürürük, bax, lobyanı əlavə edirik. Bax, bura, yəni insanın sayına uyğundur. Və əlavə edirik suyu. Bunu istəsəz biraz qatı pişirmək olar, biraz da yəni duru formasında. Və bunu göndəririk peçin üzərinə. Hə, maş hazır oldu. İndi əlavə edirik. Bura qavurmanı, çox adam yağlı xoşdur, qavurma da bilirsiniz ki, yağın hesabına xarab olmur və yaxşı qalır, nə qədər istəsən onu saxlamaq olur. Hə, indi qoyuruq bir balaca, təxminən bir 10 dəqiqə qaynayır və sonra əlavə edirik əlbəttə ki, o nəyə görə qaynamaq lazımdır, çünki bu qaynayandan sonra maşla, yəni lobiyə ilə bu qarışır və duzluluğunu dəqiq bilmək üçün. Sonra bir balaca duz əlavə edirik, əgər duzu azdırsa. Mən getdim. Mətbəxə çox gedib gəlləm. Hə, indi əlavə edirik. Bir balaca duz. Bibər. Yəni, çox adam acı xoşlamır. Nanə əlavə edirik. Bir də ki,
Və axırıncı nə qalır? İndi aparıram. Yeməyimizi qoyuruq. Demək olar ki, hazır olmağa və ən axırda soğanı qəşəng qızardıb. Nəyə görə soğanı mən axırıncı belə qızartmaq qərarına gəldim? Çünki fikir verdim, qavurma çox yağlı idi. Və soğanımızı qızardıb əlavə eləyirik yeməyin üzərinə. Və 2 dəqiqə, 3 dəqiqə qaynayır, öz tamını verir yeməyə və götürürük. Mən yenə getdim. Əziz izləyicilər, nəzərinizə çatdırım ki, bu yeməyin yəni bişmə vaxtı 1 saat çəkir. Əgər yeməyi qavurma ilə pişirirsənsə, yox, əgər sən yeməyi bişməmiş ətlə hazırlayırsansə, bu biraz təxminən saat yarım, 1 saat 40 dəqiqə ola bilər çəksin. O da baxır, ətin cavan ətdi ya yaşlı ətdi. Mən bildiyimə görə, bax, bu bölgələrdə əsasən bu yeməyi ən çox qavurmadan hazırlanır. Çünki Naxçıvanda istənilən ailəyə get, orada qavurma var. Mənim də çox xoşuma gəlir. Amma birinci dəfədir ki, bax, bu lobya supu, maş supu pişirirəm. Onu doğrusunu deyim, reçepin öyrənmişəm. Öyrəndim dedilər və qərara gəldim ki, özüm pişirim. Yeməyimiz hazır olmaq üçün lazım idi ki, ora soğan əlavə edək. Və indi gedirik, soğanı da əlavə edək. Gələk, yemək yemək istəyirəm. Bir belə yorğunçuluqdan sonra, bax, soğanımız da hazır oldu. İndi əlavə edirəm yeməyimizə ki, daha da dadlı olsun. Təxminən indi 2-cə dəqiqə qoyacağım qazın üzərinə ki, bu yeməyimiz soğanın dadını götürsün özünə. Uzun çəkdi, xeyr. Hə, bir şey qalmayıb, təxminən 2-3 dəqiqə vaxt. Bu sadəcə olaraq soğan öz dadını yeməyə vermək. Ordubad şorbası pişirən çör adamı həyəcanlıdır. Görəsən, necə alınacaq? Hər halda 5 barmağında 5 mərifət olan Kamal Dəniz bu dəfə də sınaqdan üzvaq çıxacaq. Hə, indi yeməyin dadına baxmaq məqamıdır. Mən biraz götürüb bunun dadına baxacağım, çünki bilirsiniz ki, Vüsal da var mənlə. Sonra Vüsaldan əlavə bizim köməkçimiz, yəni bizi bura gətirən Elşan var. Bəh, bəh, bəh. Hə, hazırdır. Yeməyimiz çox dadlı, Vüsal. Valla, birinci dəfədir bu yeməyi yeyirəm, həm də pişirirəm. Mənim çox xoşuma gəldi. Məndən sizə bir məsləhət. Yəqin ki, bunu Naxçıvan cəmaatı həmişə pişirir, amma Azərbaycanın başqa bölgələrində bu yeməyi hazırlamırlar. Mən soruşanda dedilər ki, ən dadlısı bunun qavurmanın olur. Qavurmanın özü gözəl dadlı olur. Və bu yemək, yəni ona lobya əlavə eləyəndə daha dadlı olur. Biz çöldəyik, bizi izləyin. Ordubaddan, Naxçıvan Muxtar Respublikasından sizi salamlayırıq.
komandası bu səfərin baş tutmasında Azərbaycan Hava Yollarına xüsusi təşəkkür